Hoş gördük sizləri. Bugün sizə Xırdalanda 3 otaqlı 100 kvadratlı həyət evini çəkib təqdim edirik. Bax, bu evin giriş hissəsidir. Əslində, qiymətinə görə, yerinə görə, bu evin təmirinə görə evin üstünlükləri çoxdur. Elə ən birincisi onun bax belə bir zirzəmisinin olmağıdır. Evin altı boyu zirzəmi açıqdır. Artıq əşyaları, yəni nə lazımdır, bax, bura rahatçılıqla yığmaq olar. Zirzəminin yeri betondur. Gəlin keçək, evin içi ilə sizi tanış edək. Ev 7 daş üzərində inşa olunur. Bütün kanallar mövcuddur. Dəhliz, mətbəx, bir də sancı. İsti poldur. Bu bak görürsünüz. Bak, dəhlizdən solda qonaq otağıdır. Baxın qonaq otağına. TV stand yığılıb. Yəni, həqiqətən də bu ev çox yaxşı təmir olunub. Burada isə ən əsas məsələ mətbəxtdir. Mətbəxtin genişliyinə fikir verin. Yeri də isti poldur. Yəni, bir sözlə, həqiqətən də bu ev bu qiymətə dəyər. Burada isə yataq otaqlarından biri. Sanıcə elə baxın. Burada da bahalı aksesuarlar quraşdırılır. Tam təmirlidir. Qiymət 60 min manatdır. Burada isə sonuncu yataq otaqı. Kanala abunə olub bildirimləri açmağı unutmayın. Təşəkkür.